Bugün Ermənistan tapdığı çərçivizlə bağlı yeni detallar ortaya çıxıb. Onun Zəngəzurun Açanın kəndi yaxınlığında ələ keçirildiyi bildirilib. Bununla da saxlanılan həbsinin üzərinə artıq cinayət işi atılması nəzərdə tutulub. Ermənistan mətbuatının yazdığına görə o, Zəngəzur Mis Mobildən kombinatının mühafizəsinin qətli ilə bağlı Qafan polis idarəsində aparılıb və dindirilməsinə başlanılıb. Qeyd edək ki, Ermənistan mətbuatının iddiasına inansaq, o zaman İrəvanın Azərbaycanlı hərbçinin həbsini planlaşdığını təxmin edə bilərik. Ehtimal ki, İrəvan cinayəti hərbçimizin üzərinə ataraq onu Bakıya qarşı şantaj rıçağı kimi istifadə etməyə çalışacaq. Xatırladaq ki, İrəvan bu bir qədər əvvəl söz gedən iddianı təkzib etmişdi. Əziz izləyicilər, dəyərli tamaşaçılar, bu məlumat, Abramyanın açıqlaması var. Abramyan deyir ki, Ermənistanda tapılan hərbçimiz qətl törədib, törətməyib sualına fərqli yanaşması var. Ermənistan mediası və sosial şəbəkə səhifələri Qafanda öldürülən erməni mühafizəçinin qətlini azərbaycanlı hərbçinin əlinin ola biləcəyi haqda informasiyalar tirajlayırlar. Global Info az xəbər verir ki, bu barədə danışan Ermənistan İstihdaq Komitəsinin mətbuat katibi Qor Abramyan iddialara aydınlığı gətirib. O deyib ki, istintaq zamanı cinayəti Azərbaycanın törətməsi ilə bağlı heç bir iz rast gəlinməyib. Bizdə bununla bağlı hər hansı məlumat yoxdur. Jurnalist həmkarlarım qətildə Azərbaycanlıların əlinin olub-olmaması ilə bağlı sual səsləndiriblər. Hazırda araşdırma davam edir. Bütün istintaq tədbirləri lazımı qaydada yerinə yetirilir. Amma cinayəti Azərbaycanlıların törətməsi ilə bağlı bizə məlumat daxil olmayıb. Əgər sakinlər cinayəti törədənlər haqqında hər hansı məlumata sahibdirlərsə, aidiyyatlı qurumda məlumat verə bilərlər. Ötən gün gecə saatlarında Zəngəzur vilayətinin Qafar rayonunda Mis Mobildə mədəndə çalışan 55-60 yaşlarında bir mühafizəçi güllələnib. Kənd sakinləri bu cinayəti Azərbaycanlı hərbçilərin törətməsi haqda əsasız və həqiqətə uyğun olmayan fikirlər səsləndirilər deyə açıqlamada bildirilir. Əziz izləyicilər, dəyərli tamaşaçılar, çox xahiş edirəm bu verişi bəyənin, paylaşın, qoy Azərbaycan ictimaiyyəti də ermənilərin, Ermənistanın düşmənlərimizin nə qədər qanisən olduğunu və əskərlərə verilən o işkəncəni görsünlər. Azərbaycan əskərlərinə verilən işkəncələr nəinki Azərbaycanda, nəinki Ermənistanda, ümumiyyətlə bütün dünyada bu tirajlanmalıdır. Mən buradan səslənirəm aidiyyatı qurumlara. Azərbaycan əskərinə verilən zülüm, Azərbaycan əskərinə verilən işkəncələr bütün dünyada tirajlanmalıdır və müqayisə aparmalıdır. Bu günləri Ermənistanın Azərbaycanda saxlanılan, həbsdə olan əsirlərinə hansı şərait yaradılır, amma ola bilər, əskərdir, azıb yolunu azaraq keçib düşmən tərəfə, niyə əskərə qarşı bu qədər amansız, bu qədər işkəncə verilib və o işkəncələr də videolar paylaşılıb. İndiyə qədər bizim rəsmi orqanlar susurdu. Əziz izləyicilər, burada sırf təxribat var, sırf təxribat var. Ona görə də mən buradan bir daha səslərinəm aidiyyatı orqanlara, kütləvi informasiya vasitələrinə və bugün Azərbaycandan qıraqda, xaricdə, Avropada və digər qərb ölkələrində kimin mətbuatlara çıxışı varsa, ermənilərin Azərbaycanlı əskərə verdiyi işkəncəni birbaşa dünya mətbuatında tirajlasın. Və bu Azərbaycan-Ermənistan sülh prosesində yaxınlaşmaya əngəldir. Bu ola bilər ki, hər hansısa bir dövlətlərin də burada rolu ola bilər. Amma şübhəli məqamlar var. Əziz izləyicilər, mən veriliş boyu çalışacağım ki, şübhəli məqamlara aydınlıq gətirəm. Bir, Zəngəzur problemi ilə bağlı ortaya atılan iki gün öncə ermənilərin Laçın təxribatı, burada hansı dövlətlərin əli var?
İran, Rusya, Ermənistan, Fransa bunların əli var və bu günlərdə Azərbaycan tərəfinə bəlkə də qızıq verməkdən ötürü Azərbaycan əskərinin işgəncələrə məruz qalmasın bizim ordumuzun gözün qorxutmasıdır və burada əziz izləyicilər bir məqam var, bir amil var, bunu unutmayın. Azərbaycan ordusunun gözün qırmaqdan ötürü bu təbliğat aparır.